Salam hörmətli izləyicilərimiz, biz bu günləri yenə də Azərbaycanımızın ən gözəl şəhərlərindən biri olan Bərdə şəhərinin Mirzəxanlı kəndində Fənar müəllimin evində qonağıq. Müəllim, sizi xoş gördük. Çox sağ olun, çox var olun. Mənim adı Samiyaz. Babiyeva Fənar Qurban qızı, 22 noyabr 1957-ci ildə anadan olmuş. Harada anadan olmuşsunuz? Bərdə rayonunun Alpot kəndində. Mən nə vaxt təhsilə bağlı işləriniz olub, nə vaxt təhsilə başlamışsınız? 1976-cı ildə qəbul olmuşam, 79-cu ildə məktəbi bitirib, Bərdə rayonunun Çumalar kəndinə təyinatla işləməyə getmişəm. Çox gözəl. Ömrünüzün demək olar ki, 40 ilini müəllim kimi fəaliyyət göstərmişsiniz. Həm də ki, yəni bizim hamımızın sevimlisi olan ibtidai sinif müəllimi kimi fəaliyyət göstərmişsiniz. Mən bu 40 il ərzində sizin hansı uğurlarınız, hansı nailiyyətləriniz olubdu? Vallahi uğurun nailiyyətim odur, uşağa dərs demişəm. Qələm tutmağı öyrətmişəm. Qələm tutmağı öyrətmişəm, vətən sözünü, ana sözünü yazmağı öyrətmişəm. Anaya məhəbbət, valideynə hörmət, nə bilim, vətəni sevmək kimi hissələri aşılatmışıq uşaqlarımıza. Biz də sizin üçün müəllimlərlə fəxr edirik. Müəllim, sizin həyat yoldaşınız kim olub? Həyat yoldaşım Mirzəxan kəndindən olduğu üçün mən Cumalardan Əmir Aslanov Rəfail Sədoğlu. Mənim həyat yoldaşım uzun müddət qaçqınlar üçün şəhərciklər salıb. 20 il, Allah rəhmət eləsin, ölənlərinə Pıraraf işləyib, Ağcakətdə işləyib, Quzanlının tikintisində işləyib. Allah rəhmət eləsin. Neçə övladınız var? 3 övladım var. Adlarını deyə bilərsiniz? Xəyalə, Firuzə, bir də oğlumun adı Nicat. Uşaqları sizin davamçıdır? Qızlarımın ikisi də mənim davamçımdır. Biri biologiya və kimya müəlliməliyini qutarıb, biri də biologiya və gigiyeniya, Gəncədə institut qutarıblar ikisi də. Çox gözəl. Nəvələriniz var? Gəncədəki qızımın 2 qızı var, Bakıdakı qızımın 1 oğlu var, Kətdəki oğlumun da 1 oğlu, 1 qızı var. 4 nəvəniz var. Nəticəniz necə? 4 yox, 5. 5 nəvəniz var. 5 nəvəmin nəticəm yox. İnşallah nəticəniz də olar. Müəllim, biz də sizi bugünkü gün münasibəti ilə, müəllimlər günü münasibəti ilə təbrik edirik. O demək deyil ki, siz təqaüdə çıxmısınız, o müəllim adını daşımısınız. Müəllim adı həmişə uca olubdur, zirvələrdə olubdur. Biz də sizin bu münasibətlə Çağdaş Təhsil Mətbuatı adından sizə dərin minnətdarlığımızı bildiririk, sizi təbrik edirik. Çox sağ olun. Allah sizə ömür versin, bundan daha da çox ömür yaşayasınız. Çox sağ olun, çox var olun.